Öz gözyaşlarından əmələ gələn, dərin və böyük dənizdə az qala boğulanda, niyə bu qədər çox ağladığını sorğuluyordu. O, biraz da bu dənizdə özlüyüdən sonra çox nəhəng bir heyvanla qarşılaşır. Əvvəlcə onun nə olduğunu başa düşmür. Amma yox, bu ki sadəcə siçan imiş. Qəhrəmanını ya 3 metr böyüdüb olduğu evin qapı pəncərəsindən əl-ayaqlarını çıxarmağa məcbur edən, ya da bir neçə millimetr boyunda kiçildib öz göz yaşında boğan Lewis Carroll. Yəqin ki, bu hekayə sizə tanış gəldi. Alice'in boynun böyüyərək ətrafındakı əşyaların kiçilməsi və ya öz boynun kiçilərək əşyaların böyüdüyünü görməsi uyğun olaraq mikropsiya və makropsiya adlanır. Bunlar hər ikisi isə eyni bir təzahürdə Alice möcüzələr diyarında sindromunda birləşir. Bəs haqqında filmlər, animasiyalar çəkilmiş bu hekayə təsadüfən Lewis'in qəhrəmanına müxtəlif oyunlar oynamaq istəməsi üzərinə yaranmışdı? Yoxsa Lewis yaşadıqlarını hekayələşdirirdi? Təsəvvür edirsən də, Lewis'in yaşadığı şeyləri hekayələşdirməsi psixologiyasının necə pozulduğunu göstərərdi. Və inkar etmə, məncə sən də psixologiyanın Lewis qədər pozulmasını istəyərdin. Mövzumuzun zarafatının şirin gerçəyinə gələndə isə, bir çox mənbəyə görə yazar Lewis də məhz bu sindroma sahibdir və psixologiyasındakı problemi hekayələşdirən məşhurlardandır. Nəticədə, kitabı ilham olan bu sindroma adını verən elə kitabın özüdür. Bu sindromdan əziyyət çəkən insanlar isə əşyaları ya olduğundan çox böyük ya da çox kiçik görə bilirlər. Lakin yalnız sənət insanları bu əşyalardan necə istifadə etməli olduğunu bilir. Bir pozulmuş psixologiya normal insanlara dəhşətli gəldiyi halda, sənət insanlarına, dərin ruha malik insanlara dəhşətli ilham mənbəyi kimi gələ bilir. Məhz ona görə də bugünkü videomuzun ilham mənbəyi dəli dahilərdir. Təkcə ədəbiyyat yox, bu psixoloji pozğunluqların geniş yayıldığı və yayılaraq bizi sevindirdiyi yerlərdən biri də rəssamların arasındadır. Hətta deyə də bilərəm ki, rəssamların xəstəlikləri ilə savaşdığı bu dönəmlər, ən çox yaradıcılıqla məşğul olduğu, məhsuldarlığının və kreativliyinin pik olduğu dönəmlərdir. Sahib olduğu xəstəliyi sənəti ilə bütünləşdirən, xəstəliyinə ruh verən rəssamlardan biri də selfinin atası Edvard Munchdur. Yox, yox, avtoportret demək istəmirdim. Elə selfie. Adam dövrünün ilk kameralarından alır və başlayır selfie çəkməyə. Və beləcə günümüzün məşhur əyləncəsi meydana gəlir. Selfie bir qırağa, gəlin Edvardın öz sənəti haqqında dediklərə nəzər yetirək. Özümü tanıyandan bəri dərin depressiya ilə savaşmışam və bunu sənətimlə ifadə etməyə çalışmışam. Bu xəstəlik və problem olmasaydı, yelkənsiz bir gəmi kimi olardım. 5 yaşında anasını itirən Edvard, 8 il sonra bacısının da vərəmə tutularaq ölməsini çarəsizcə izləyir. Məhz buna görədir ki, biz onun rəsimlərinin əksəriyyətindən çarəsizlik qoxusunu alırıq. Hələ onun Ananın Ölümü adlı əsəri görəndə insanın qanını dondurur. Onun əsərlərinin əksəriyyəti iç qarardıcı tünd rənglərdədir. Rəssam 1908-ci ildə yaşadığı bir krizin ardından xəstəxanaya aparılır. Xəstəxanadakı müalicəsindən sonra əsərlərinə nisbətən daha aydın rənglər qatmağa başlayır. Onun hər birimizin tanıdığı ən məşhur əsəri, Qışqırıq əsərinin sol üst tərəfində qələmlə sadəcə bir dəli tərəfindən çəkilə bilərdi, yazısını da görə bilərik. Və aparılan çoxsaylı, mənim də iştirak etdiyim laboratoriya işləri, testlər nəticəsində məlum oldu ki, bu yazını məhz Edvard Munch özü yazıb. O, dərin sənət ruhuna malik olaraq dəli olmağı qəbullanır və bununla qürur duyurdu. Edvard həm də bu əsəri metaforalara üstünlük verərək yox, sırf yaşadığı bir hadisəni rəsm edərək ərsəyə gətirib. Yəqin ki, bir hekayəni rəsmləşdirməyin nə qədər çətin olduğunu siz hiss edərsiniz. Gəlin bunu Edvardın öz cümlələrindən eşidək. İki dostumla gəzirdim, günəş batırdı və birdən səma qan rənginə büründü. Dayandım, özümü çox yorğun hiss edirdim. Qara mavi vadi üzərində qan və alovdan bir dil kimi uzanmış buludlar və şəhər.
dostlarım irəliləməyə davam edirdilər. Mən isə ürpədici qayğı ilə yerimdə donub qalmışdım. Təbiətin dərinliklərindən gələn o sonsuz qışqırıqla titrəyirdim. Edvardın həyatını oxuyandan sonra əsərlərinə baxanda, oxuduğumuzdan daha böyük acı və xaosla qarşılaşırıq. Bu qədər acı və xaosun ardından normal psixologiya saxlamaq çətinləşsə də, möhtəşəm sənət yaradmaq asanlaşır. İşə Yunan mifologiyasından baxsaq, sənətlə əlaqəli olan Orfeydən ağız dolusu danışa bilərik. Daha doğrusu onun mazoxistliyindən. Şairlərin və musiqiçilərin ən yaxşısı adına layiq görülmüş Orfeyin ən gözəl günü idi. Amma bu gözəl günün ömrü uzun olmur. Sevgilisi Evridikanı birdən ilan sancır və o bu dünyaya öz toy günündə əbədi gözlərini yumur. Evridikanın dəfnindən sonra Orfey insanlar dünyasında yaşaya bilməyəcək qədər bir acı ilə gücsüzləşir. Məhz bu səbəbdən sevgilisini xilas etmək üçün yola çıxmağa qərar verir. Hara? Daha əvvəl heç bir canlının geriyə qayıda bilmədiyi ölülər diyarına. Orfey yeraltı dünyanın qapılarına çatar çatmaz öz musiqilərindən ifa etməyə başlayır. Musiqi o qədər gözəl olur ki, ölülər diyarını qoruyan üçbaşlı it Orfey yanından keçərkən heyranlığından məst olur. Ölü ruhları çaydan keçirən gəmi kapitanı musiqinin gözəlliyindən Orfeyi çaydan pulsuz keçirir. Nəhayət Orfey ölülərin kralının sarayına girir. Evridikaya olan sevgisini mövzu alan mahnılarını oxuyur və Evridikanın ondan çox təzə alındığını söylüyür. O, Evridikaya bir neçə il bağışlanmasını tələb edir. Kral isə Orfeyin tələbini ancaq və ancaq bir şərtlə qəbul edəcəyini söyləyir. Orfey yeraltı dünyadan yuxarı qalxarkən, Evridikanın onun arxasıca gəlib gəlmədiyini bilmək üçün arxasına baxmamalıydı. Əgər baxsa, Evridika ömürlük ölülər diyarına məhkum olacaqdı. Orfey dırmaşdıqca hər addımında Evridikanın gəlib gəlməməsi ilə daha çox maraqlanırdı. Axı o heç bir ayaq səsi də eşitmirdi. Son anda bu yeraltı dünyadan işıq üzünə çıxmağa çox az qalmış, Orfey şeytana uyur və arxasına baxır. Evridikanı görür. Evridika isə əbədi ölülər dünyasına məhkum olur. Həyatının geri qalanında Orfey Evridikadan başqasını sevməyəcəyini and içir və həyatını Evridikadan ilhamlanaraq bəstələdiyi mahnıları, yazdığı şeirləri oxumaqla keçirir. İllər keçir və Orfey də həyatını dəyişib öz Evridikasına qovuşur. Günü bu gündə Orfey Styx çayının sahilində Evridika ilə gəzir. Yan-yana gəzdikləri halda bəzən Orfey önə keçib çevrilib Evridikaya doya-doya baxır. Öz travmasını sağaltmaq üçün bəlkə də. İndi isə gələk mübahisəyə çox olan bir mövzuya. Orfeyin mazoxistliyinə. Deyirəm, bəlkə də Orfey bir seçim etmişdi. Onunla deyil, onun xatirəsi ilə yaşamağı. Bir aşiqin yox, elə bir şairin, sənətkarın seçimini. Çünki o, nə qədər acı çəksə də, yalnız bu acılardan ilhamlanaraq yeni əsərlər yaradacağını bilirdi. Məhz ona görə Orfey mazoxist adlandırır və sənətinə görə bu qədər acı çəkməyə razı olduğunu düşünürəm. Bu söhbət yolculuğumuzu kinonun rəngarəng, heç bir əyriliyini tapa bilməyəcəyimiz güllü çiçəkli yolundan salsaq, şübhəsiz bizi həmin yolda simmetriya xəstəliyi və rəng palitrası ilə dünyaya səs salan, izləyicilərin gözlərinə oxşayan Wes Anderson qarşılayacaq. Bizi qarşılayarkən ilk sözləri isə hər hansısa bir qurumun və ya toplumun bir parçasıymış kimi hiss etmirəm. Çünki özümə aid bir tərzimin və səsimin olduğunu düşünürəm. Olur. Bizim psixologiyasını simmetriya ilə pozmuş, əziz rejissorumuzun nə qədər haqlı olduğunu bilir və əlbəttə ki, biz də ona qatılırıq. O qədər fərqli tərz ki, filmlərini minlərcə filmin arasından seçə bilərik. Onun filmləri heç kəsin təkrarlaya bilməyəcəyi xüsusi harmoniyaya sahibdir. Bu səliqəni, çəkim texnikasının gözəlliyini isə o təbii ki, psixologiyasına borcludur.
onun mənə daha çox sevdirəcək səbəblərdən biri isə ilk ilham mənbəyinin Yapon kinematografiyası, məhz Miyazaki olması idi. Our first inspiration really was Japanese cinema. Kurosawa and Miyazaki, those are the ones who were really inspiring us. Biz də öz növbəmizdə onun psixologiyasının simmetriya xəstəliyi şöbəsinə, həmçinin onun simasında digər sənətçilərə də ilham mənbəyi olan pozulmuş psixologiyalarına öz təşəkkürümüzü bildiririk. Bəs bu pozulmuş psixologiyalar olmasaydı, biz necə Stendhal sindromu yaşaya bilərdik?